Artıq xəbərini verdik ki, 200-dən çox psixoloq işə qəbul olunub. Biz problemin həll istiqamətində ciddi nailiyyət əldə etmişik deyə bilərikmi? Sırf qıtlıq məsələsinə vurğulayıram. Təbii ki, psixoloqların işə qəbul prosesi məsələsi də var. Daha sonra onların belə deyək, keyfiyyət göstəriciləri də var. Bunu daha sonra müzakirə eləyərik sizinlə. Tamamıyla doğru vurguluyorsunuz. Yani Bakırşehir üzere təhsil idarəsinin ümumi təhsil məktəblərinə psixoloqların işe qəbul mərhələsi. Fevral ayının, daha doğrusu diagnostik qiymətləndirmə mərhələsi fevral ayının 28-də baş tutdu və mart ayının 14-dən 17-sinə qədər artıq üstünə 120 uğurla keçdi və artıq onlar məktəb seçimi də ediblər. Bəziləri içərisində, bəziləri artıq fəaliyyətə də başlayıblar. Həftənin birinci gündən bu proses mərhələli şəkildə olacaq deyə. Yəni, böyük ehtimal artıq bu həftə yekunlaşacaq deyə düşünürük. Dediyiniz məsələyə gəlincə isə məktəblərdə psixoloqların qıtlığı. Bilirsiniz ki, Bakışəhər üzrə təhsil dairəsinin tabeliyində orta təhsil məktəbi olaraq 308 məktəb var idi. Və bu 308 məktəbdən yalnız 267 məktəbdə psixoloq var idi. Biz artıq həm o məktəbləri də, həm də digər məktəbləri də şagird kontingentinin sayı 1000-dən artıq olan, 2000-dən artıq olan, hətta 3000-dən artıq olan kontingent sayı artıq olan məktəbləri də əlavə psixoloq ştatları ilə, yəni psixoloq vəzifəsi ilə, yəni Bakışəhər Təhsil İdarəsi təmin etdi. Düşünürük, biz də düşünürük, ümid edirik, bilirik ki, bu, təbii ki, məsələnin tamam həlli olmasa da, amma müəyyən bir çox iş görüb. Təsəvvür edin, əvvəl 4000 şagirdə olan məktəbdə bir psixoloq var idi, indi artıq orada 3 psixoloq fəaliyyət göstərəcək. Elə bilirəm ki, onlar bir yerdə, bir müştərək şəkildə, əməkdaşlıq şəkildə işlərini qursalar və təbii ki, məktəb rəhbərliyi də onlara o şəraiti yaratsa, elə bilirəm ki, biz problemlərin bir çoxunu həll etmiş olacağıq. Bir mövzu barədə danışaq, Səidə xanım, yəni rahat açıq danışaq. Biz istəyirik ki, psixoloqlar məktəblərdə işləsinlər. Yəni gedib oturub 6-7 saat orada əyləşib otaqlarında geri qayıtmasınlar. Bax, onların iş prinsipinə, keyfiyyətli nəticəsinə, yəni nəticə verməsinə necə baxılacaq, necə onlara nəzarət olunacaq, hansı tələblər qoyulacaq onların qarşısında və ya onların işi necə stimullaşdırılacaq ki, məsələn deyirəm, daha yaxşı işləmək, daha yaxşı pul qazanmaq deməkdir. Daha zəif işləmək, daha az pul qazanmaq deməkdir. Bu, mənim ağlıma gələn versiyalardan biridir. Siz bunu necə təşkil eləməyi düşünürsünüz? Bilirsiniz, ki, psixoloqlar gəlib kabinetlərdə oturub getmək məsələsində. Burada bir məsələ var idi ki, bir çox məktəblərdə psixoloqlar bilirsiniz ki, əvvəlki dövrlərdə təxminən 20-25 il, 30 il bundan əvvəlki, yəni məktəbdə hansısa saat az olduqda, müəllimi həmin saatla təmin etmək mümkün olmadıqda və onları bir illik kurslara göndərirdilər və onlar əsl, baza təhsili psixologiya deyildi. Amma son dövrlərdə biz buna məxsusi diqqət yetiririk ki, yəni yalnız və yalnız bura ixtisaslı kadrlar yönəlsin və düzdür, pandemi ilə əlaqədar olaraq bizim 2 il yəni bu imtihanı keçirmək fürsətimiz olmadı, amma həqiqətən nəticə gözlənilməz oldu. Yəni 700-dən artıq yəni psixoloq yəni cəlb olunurdu, daha doğrusu sənəd vermişdilər. Yəni, onların işinin stimullaşdırılması, yəni artıq, belə deyim də, bir 50% hazırlıqlı gəliblər, öz üzərlərində yalnız, belə deyim, universitet təhsilinə kifayətlənməyiblər, magistr təhsilinə kifayətlənməyiblər, əlavə xeyli kurslarda, sonra volontiyor işləyiblər, könüllü xidmət göstəriblər və yaxud da mərkəzlərdə işləyiblər. Artıq özləri bir stimulu şəkildə gəlirlər ki, biz böyük bir İctimaiyyət içərisində, kütlə içərisində daxil olacaq. Yəni, onlar üçün maraqlıdır həm valideynlərlə, həm şagirdlərlə işləmək. Digər tərəfdən onların işinin stimullaşdırılması ən birinci düşünürəm ki,
Səbəb ondadır ki, əvvəllər psixoloqlara istiqamət verən yox idi. Əvvəllər hər rayon üzrə təhsil şöbəsində bir nəfər qeyri-ixtisas idi. O da qeyri-ixtisas bir metodistləri var idi. Yəni, o metodistlər də gəlirlər. Özləri də, yəni siz açıq danışırsınız, mən də daha açıq danışacağım. Özləri də utanırdılar ki, yəni biz ixtisasçı deyilik. Amma bugün yəni onlarla məşğul olacaq bizim ixtisasçı kadrlarımız var və onların hər hansı bir necə deyək, problem qarşısında çıxılmaz vəziyyətdə qalmışam deyə o cür avantajları yoxdur. Çünki onların əllərindən tutacaq, onlara istiqamət verəcək, onları alətlərlə təmin edəcək artıq onların metodistləri var. Bu mənada bu onların işinə daha da stimul verəcək deyə düşünürəm. Hanım, norma da nədən ibarətdir? Məsələn, 1000 nəfər, 1000 şagirdli məktəbdə neçə psixoloq fəaliyyət göstərməlidir? 1000 nəfərə Nazirlər Kabinetine göre 1000 nəfərə qədər şagird kontingenti olan məktəbdə bir psixoloq 1000-dən 3000-ədək, 2 psixoloq 3000-dən artıq olanda artıq 3 psixoloq. Yəni Nazirlər Kabinetinin göstərişi əmrə əsasında bu cür tənzimlənir. Mən də çox sağ olun. Ümidvarıq ki, bu atılan addım yaxşı nəticəsini göstərəcək.